Bismillahirrahmanirrahim. 5 sentyabr 2015-ci il Azərbaycanın və xüsusilə vilayət aşiqlərinin diyarı olan Nardaran kəndinin tarixinə unudulmaz və silinməz xatirələr həkk etdi. Dünya şiələrinin mərcəy təqridlərindən olan İmam Xomeyni rəhmətullahi əleyhin həmsəngəri Seyyid Əli Hüseyni Xameneyi ağanın yavəri Həzrət Ayətullahül-Üzma Nuri Həmədani mübarək qədəmləri ilə Rəhimə xanım salamullahi əleyhanın ziyarətgahına daxil olan kimi hər tərəfi şüarlar bürüdü. Səllə ələ Muhammed, yavəri rəhbər amən. Peyğəmbərə salam olsun, rəhbərin köməkçisi gəldi. Hüseyn Hüseyn şüarımız, şəhadət iftixarımız, Allahu Əkbər, Xameneyi rəhbər, Həzrət Ayətullahül-Üzma Nuri Həmədani hamını salamlayıb, şəhadət məktəbi olan Kərbəladan statlar çəkərək, zülüm və zalimlarla mübarizə aparmağın yolundan danışdı. Ağa cavan nəslin İslam üçün xüsusi əhəmiyyət daşıdığını qeyd etdi. Nicat tapmaq üçün yeganə yolun şəhadətdən keçdiyini qeyd edən Həzrət Ayətullahül-Üzma Nuri Həmədani solmayan yeganə rəngin qırmızı olduğunu qeyd etdi. Sözünün sonunda İmam Xomeyni rəhmətullahi əleyhdən stat xatırlatdı. Azərbaycan oyaqdır, inqilaba dayaqdır. Bu şövkəti